Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Sual verilir ki, heyvanın ağ ətini yemək haramdır mı? Yəni, bu haram deyil. Ona görə ki, bunu qadağan edən bir dəlil olmadığını görə. Çünki əsl bunun icazəli olmasıdır. Və Allah Teala da Maide surəsi 36-cı ayədə buyurur: "Fəkulu minha və at'imul qani'a vəl mu'tar." Yəni malqara haqqında, dəvə, inək, qoyun haqqında Allah Teala buyurur ki, onların ətindən özünüz də yeyin və əl açmayan, yəni utandığından əl açmayan və həmçinin dilənçiyə də yedirin. Yəni bu malqaranın ətinin icazəli olmasını bildirir və nəyinsə haram olması üçün onu xüsusləşdirən bir dəlil lazımdır. Və sadəcə xüsusləşdirən axan qan haqqında gəlmişdir. Avudəmən məsfuhə, axan qanı içmək olmaz, yəni bu haramdır. Yerdə qalan hər hansı bir yerin haram olması haqqında yəni bir dəlil yoxdur. Və bu barədə böyük alimlər heyətində də sual verilib. Və cavab verirlər ki, لا يجوز أكل ما قطع من الحيوان المأكول وهي حية كالخصي والإلية ونحوهما. Yəni, diri heyvandan, yəni heyvan diri ikən, ondan kəsilən hissə, ağəti və yaxud da quyruğunu yemək olmaz, icazəli deyil. Yəni, diri ikən, heyvanı kəsmədən, diri ikən o hissə kəsilərsə, yəni bu icazəli deyildir. Bu da hədisə görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mə quti'a minəl bəhiməti və hiyə hayyətun fəhüvə meyyitətun." Heyvandan diri olduğu halda kəsilən hər bir hissə, hissənin özü meyyitdir, yəni nəcisdir. Deməli, bunun məfhumu, əks mənası nədir? Amma kəsiləndən sonra, ondan qopardılan hər bir hissəsi də yəni icazəlidir. Amma diri ikən ondan hər hansı bir hissə kəsilərsə, kəsilən hissə nədir? Nəcisdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.